Başıma vəla bəvəm, rüyar həlbət bəqəm, dəl soxdu sıram, eşidi söhbət bəqəm. Bulbulun cəhcəş edən, vəlun uqarda səmkə, bədəmun kaşfə kaşə, seyir səyahət bəqəm. Yeni qardı, bəçici lozum işo qoşa bulud, kam bu dağlarda qoyun yandı məzəmbət bəqəm. Ve yaman ecaati süt doğudami dilisa. Ve yaman ecaati süt doğudami dilisa. Ki emandu ecaati bey amelanek kaman. Çana bongoni kaba gertani şehe çımı bıl. Fırsat bu misali unutu cesaret bu kaman. Vakanam bu da bu eyleyli mermunası kerem. İşte eşkü kubamın proje hikayet bu kaman. Çama çoğuna değil hon, bana dastan notu, kuşamın çeyp ve hamili şikayet bakamam.